Hürriyet havasını tənəffüs edək. Özündə çox böyük mənanı birləşdirən bu ifadə bir yaşlı Azərbaycan Yüksəliş Partiyasının sloganıdır. Cəmi bir yaşı olmasına baxmayaraq Ay Partiya bu böyüklüyündə ifadənin ağırlığını öz çiyinlərində uğurla daşıyır. Partiyada başkan Anar Əsədli başda olmaqla hər kəs hürriyet havası ilə nəfəs alır və böyük duran eşqi ilə alışıb yanır. Bir yaşını böyük təntənə ilə qeyd edən Azərbaycan Yüksəliş Partiyası bayram əhval ruhiyyəli tədbirində də hürriyet havasını yaşatmağa çalışdı. Proqrama uyğun olaraq tədbirin birinci hissəsi müxtəlif mövzulara əhatə edən treyninglərlə başladı. Media, siyasi partiya münasibətləri, ziyalıların, qadınların, gənclərin siyasi həyatda rolu, partiyaların seçkilərə hazırlığı, dövlətin xarici siyasətində partiyaların əhəmiyyəti və digər mövzulara əhatə edən treyninglərdə Şərq qəzetinin baş redaktoru Akif Aşırlı, Vətəndaş Hüquqları İnstitutunun rəhbəri Bəşir Süleymanlı, siyasi ekspert Nazim Zəfərsoy və yazıcı İlqar Rəsul məruzə ilə çıxış etdilər. Partiyalar ziyalıları yaratmalıdır. Gənc partiya olaraq, məncə sizin də üzərinizə bir missiya düşür, hansısa ziyalıların daha da formalaşmasında, bəlkə tanınmasında kömək eləyəsiniz. Siyasi partiyalar öz maraqlılığını qorumaqdan ötürür. İdeyalarını təbliğ eləməkdən ötürür, təbii ki, sosial şəbəkələrdə bu gün fəal olmalıdır və o fəaliyyəti də müəyyən hədəf qrupları üzərində qurmalıdır. Siyasi partiyaların mətbuat orqanlarının formalaşdırılması tarixini, partiyaların seçkiyə hazırlıq prosesini, ziyalılarını yetişdirə bilmək bacarığını və digər mövzuları özündə əks etdirən treyninglərə partiyanın başqanlıq və siyasi heyəti, eləcə də Baş Məclis və Mərkəzi Nəzarət Təftiş Komitəsinin üzvləri qatıldılar. Qarabağda ermənilərin vəhşicə dağıntılarını, ondan sonra bu kirlətmə məsələlərini biz xarici siyasətin mövzusuna çevirmişik, haqlı olaraq. Ermənilərlə qarşı alternativ nə edirlər? Orada kilsəmizdə bunu eləyirlər, biz ora ziyarət eləmirik. Görürsünüz, əlaqəsiz kimi görünən kiminsə haranısa ziyarət eləməyi və ya nəyisə eləməyi bu xarici siyasətin mövzusunu haline gəlir və Azərbaycan diplomatiyasının ya da erməni diplomatiyasının probleminə və ya diqqət alması gərəkən motivə çevrilir. Dünyanın hər bir yerində ən demokratik ölkələrdə seçici yalana bilər, bir adama səs verə bilər, amma nəticə itibarilə görə bilər ki, siyasətinə uyğun fəaliyyət göstərmədi, növbəti etapda digərinə səs verə bilər. O digəri olmaq şansı həmin insanlarda yaranır ki, siz qatılmasaq seçkiyə, seçkidə iştirak eləməsək, insanlar sizin olduğunuzu, sizin ondan daha yaxşı olduğunuzu etibarlı göstərə bilər. Təlimçilərə ünvanlanan sualların cavablandırılması ilə tədbirin birinci hissəsinə yekun vuruldu. Tədbirin ikinci hissəsində partiyanın bir illiyindən irəli gələn əsil bayram abhavası daha çox hiss olundu. Öncə Azərbaycanın dövlət himni səsləndirildi. Ziyafət süfrəsi ətrafında davam edən məclisi giriş nitqi ilə açan Azərbaycan Yüksəliş Partiyasının başkanı Anar Əsədli belə bir əlamətlər gündə yanında olan hər kəsə öz təşəkkürünü bildirdi. Çox ciddi dəyişimlər oldu. Torpaqlarımızın böyük əksəriyyəti geri qayıtdı. İşğalda olan torpaqlarımızın böyük əksəriyyətində Azərbaycan bayrağı dalğalandı. Azərbaycanın xarici siyasətində çox ciddi dəyişiklər özünü göstərməkdədir. Və bu dəyişim prosesi gedir. Biz də bir il bundan qabaq məhz bu sloganı ortaya koyduk ki, inanın biz dəyişəcəyik. Və indi də deyirik ki, biz dəyişəcəyik. Biz bu ölkədə bələdiyələri hörmətə mindirəcəyik. Biz bu ölkədə bələdiyələri qazanan bir siyasi partiya olacaq. Biz bu ölkədə bələdiyəni qazanıb parlamentdən yol alaraq, bəlkə bir gün koalisiyayla, bəlkə bir gün tək başına hakimiyyətə gələcəyik. Daha sonra ziyafət məclisində özürək sözlərini demək istəyən media nümayəndələrinin təbrik xarakterli çıxışları dinlənildi. Anar müəllim, ona görə mən ürəyimdə həmişə böyük bir sevgi var ki, dövlətin bir strateji kursu var bugün Türk dünyası. Bu sahədə sizin çox böyük töhfələriniz olduğuna inanıram və bundan sonra da belə olur. Hesab edirəm ki, bu az bir müddətdə çox böyük işlər görürsünüz. Bu qədər gözəl fəaliyyətiniz var və növbəti illərdə mən də sizi parlamentdə görmək istəyirəm. Tədbir gözəl musiqi ifalarının səsləndirilməsi ilə yekunlaşdı. Müşfiq Tofiqoğlu, Sevinç Paşayeva, İqbal Rzayev, Konkret TV. Dumanlar başında, duman görünmə.